Salam dostlar, bugün martın 22-si 2018-ci il Emil Quliyevin Fəlakət filminin ilk çəkiliş günüdür. Dəfərlə bağlı adına Azərbaycan Film Kinostudiyasındayıb, çəkiliş heyəti buradadır. Filmin rejissoru İddia edilir ki, mən çəkişə gecikmişəm. Salam, Emil. Sion Kuşa Prikotisi var. Rastlıçı. Bəli. Xayiş edirəm, siqayetin təbliğatını aparmayın. Bəli, Skorsese, kanda sima. Atmadınay mobilik. Salam. Filmin səhv eləmirəmsə icraçı prodüseri. Ay salam əleyküm. Filmin operatoru. Xoş gəldik. Buyurun. Salam. Xoş gəldik. Fəlakətin evi. Salam. Çəkilərdə də dəyişiklik var. Fəlakət filminin çəkilişi davam edir. Gördüyünüz kimi hamı iş başındadır, amma filmin əsas qəhrəmanı dincəlir. Bu həyatda fəlakət. Bu çəkən olur. Çox atlasın adam olmasın. Sən tarixma çəkilişdən sonra sənə söhbət edir. Fəlakət filminin növbəti obrazlarından biri. Ümvi Həsəndir. Təqdimata ehtiyacı yoxdur. Yüzlərlə filmlər olan vardır. Yüzlərlə. İnşallah. Tarixdə olan vardır. İnşallah. Ölür, buyur. Tamaşaçılara deyirəm ki, bu blog film yayımlanandan sonra gedəcək. Yəni, sən yəqin ki, faizdə. Sənin obrazın burada nədir? Onun haqqında mənim. Amma mən əvvəlcə mənə salam verəm hamısına. Çox sağ olun, izlə diqqət. Mirə Şəhəfəsi çağırılır. Çox sağ ol ki, sənə diqqətlə yaralanmışsan bizə. İnşallah, yəqin ki, obrazımın adı Şahindir. Fəlakətin dostlarından biridir, uşaqlıq dostlarından biridir. Həmişə onun yanında olan obrazında, yəni həmişə bir yerdədir. Xüsusiyyəti nədir, özəlliyi nədir? Xüsusiyyəti olsun ki, gözləri səhvdir, hər şey səhv görür. Yəni, sağa deyəndə sola gedir, sola deyəndə sağa gedir, belə bir şeydir. Hə, gülçüdür, yəni gül işinə baxır. Bağbandır. Ən başıma baxaq. Bax, mənim başıma. Bəli, bu mənim ən özəlliyim budur bana. Hı. Burada da nəsə vardır, burada var. Hə, burada da var. Hı. Bu, hə, bu şeydir, mafiya zor gələndə. Skyway! Olurlar, öpürəm. Qat verədik. Günəş batı ver, bulutların dalında düzün var. Atlasın adam. Və çəkilişlər tutarsın, sənə bir 10 dəqiqə alıb vaxt ayıracaq. Darıxma, bu videolarda düşkülürsən, ha, internetə. Gəlirsən, gülürsən, sonra gəlirsən ki, bu çəkilişdə şey var idi. Sonra torba tikirsən. Torba tikirsən, nə bəs? Hara alsan? Erişli. Atlasın adamca, söndür onu. Aktyorlar! Hamı ök yerinə, hikmet lazım deyil, uzun lazım deyil, Ülvi ilə Lale, komşuda. Ağza gələn, danışsa gələ. Çəkiş günü bitmək üzrədə, düzdür. Səhər, birazdan hava açılacaq. Saat 6 işləyir. Nə cür gedir çəkiş? Həla. Soyuqdur, amma bu kadrda yaz göstərdir, düzdür. Hə, fərqi yoxdur. Yaz göstərmək üzrə. Fərqi yoxdur. Fəlakətin filmində hər şey olur. Aktyorlar donuru. Bilirəm. Yəni, rejissor ümumiyyətlə donmur. Rejissor onu donmaqdan keçib. Donmaqdan keçib. Donmaqdan keçib. Parımıza bax.
Görün bilək, sən tanıqın da. Roma şəkili aparsın oraya. Yaxşı olacaq. Sizdən sənə aparsın. İnşallah. Bəli. Açdığım o iki dənə. Hansı lazım bir şey götürürəm. Yox, yox, yox. Biraz oynayır sizinə. Hə? Sən yaxınlaşırsın şeyə. O, nədə ona da? Hə. Polkaya. Polkadan Sasuke alıb versin ona. Onun əlində zontik olacaq. Zontikinə fırladır, fırladır, danışır. İyi, sənin də əlində böyük belə popcorn kimi şey. Ondan yiyəcəksin, yiyə yiyə. Danışırsan, nəsə maraqlı şeylər danışırsan, əl-ələ gətirir misin? Təbiqdən qoydu, zəndirəm. Amma sonra riski kadr kəsilir, oturmuşsunuz üçə, oturmuşsunuz. Hə, mən sənə deyirəm, valideynlərim itib, sən nəyə gülürsən? Hə, ona gəçir olacaq. Oturanda da olur, ortada danışarsan. Onda bəlkə oturmağa yaxın olan kadrda mən sifəti pis gündə danışıram, belə şey danışırsan. Sən onu elə də danışarsan da, bəzən. Yox, əvvəldə eləmir. Bu əvvəldə gülməli danışır. Axırına yaxın asasından danışır. Bu yenə gülür, döyürəşib, bildin necə. O oturan kimi deyirsən, mən sənə atamın ölümündən danışım, sən ləy gəlirsən. Alıb, ver, oxusunlar da səhnəni. Çox hapasın adamsan, deyirəm bunu saxlayacaq. Çox hapasın adamsan. Kinabazın izləyicilərini seçəm. Yaxşı edirsən, hamısını salamlayıram. Kinabazın izləyicilərinə sənin apasın olmağının heç bir adiyyəti yox. Onlar normal izləyicidir. Amma sən var, ha. O daloysan, o daloy. Sakin. Yandırın. Bak,